Bakıdan 70 kilometr uzaqda yerləşən Ərət qəsəbəsi. Problemlər içində yaşayan sakinlər, köhnəlmiş binalar, əsasən dənizdə, eləcə də neft sahəsində işləyən insanların yaşadığı bu qəsəbə 2021-ci ilin iyul ayından Ələt İqtisadi Zonasının əhatəsinə salınıb. İrimiqyaslı tikinti işləri davam etməkdədir. Eləcə də dəniz limanının da bu ərazidə yerləşməsi, dəniz daşımalarının genişlənməsinə və regionlara gedən yolun üstündə yerləşməsi Bakı şəhərinə girmədən birbaşa yüklərin daşınması və çatdırılmasında xüsusi avantaj sağlayır. Bir ildən çoxdur ki, başlanılan bu layihədən sonra Ələt qəsəbəsində olduq. Əhalinin yaşayış şəraiti, işsizliyin hansı səviyyədə olduğu, eləcə də qəsəbədə yaşayanlar üçün yeni hansı işlərin görüldüyü ilə maraqlandıq. Son bir ildə bir şəhidlər abidəsi və parkının salındığını dilə gətirən sakinlər kanalımıza danışdılar. Qoyulubsa, bu iqtisadi zona adı qoyulubsa buna, getdikcə bu öz töhfəsini verməlidir avtomatik. Yəni ki, artıq bura axın gələcək, axın gələcək, bu da töhfəsini verməlidir. İşsizliyi də götürüləcək yavaş-yavaş aradan. Hər şey inkişafa doğru daha tez gedəcək Ələtdə. Ələtdə, misal üçün, hələ ki, parklar yoxdur, müəyyən yerdə yollar bərbat vəziyyətdədir, müəyyən yerlərdə qaz çəkilməyib, su çəkilməyib. Düşünürsünüz ki, bax, bu azad iqtisadi zona yarandan sonra, bu inkişaf edəndən sonra bəli, o problemlər aradan qalxır. Bəli, o problemlər aradan düşünmürəm, avtomatik ki, o qalxmalıdır. Yəni, bu gecikət artıq bunu göstərir ki, bu qalxmalıdır. Ola bilməz ki, bu azad iqtisadi zona olsun, burada haradasa hansı yerə qaz olmasın və yaxud da ki, nəsə su olmasın. Bu mümkün deyil. Allah bilir. Allah bilir. Hamısı işsiz qalır uşaqlar. Göy işləyən var, o deyə ki, axşam tərəfi gəl, bax, gör nə qədər işsiz var. Ələt uşaqlar işləyir, hə. İşləyən var, hə. Ümumiyyətlə, nə düşünürsünüz, iqtisadi zonası? Onu Allah bilir. Biz kimik ki? Yəni, baxırıq ki, binalar köhnədir. Köhnədir, binalar yoxsulur. Onu bir Allah bilir, dedim. Ümumiyyətlə, gözləntimiz varmı? Vallahi, mən nə deyə bilərəm ki, onu yenə deyirəm ki, Allah bilir, nə tərdir. Təbii ki, kömək eləyəcək, əlbəttə ki. Onsuz da demək olar ki, 90% işsizliyi aradan qaldırılır. Çünki burada qəsəbəmizdə liman gəlib, yəni qəsəbəyə. İndi bundan sonra da yeni tikintilər də, liman ətrafında yeni tikintilər olduğuna görə demək olar ki, qəsəbədə işsiz adam qalmayacaq. Yəni, hamısı işlə təmin olunacaq. Belə də qəsəbədə hələ ki, işsizliklə bağlı narazılıq yoxdur. Bura bir şəhər tipli qəsəbə olacaq da, burada hər bir şey gözlənilən də artıq olacaq. Düşünürsünüz ki, olacaq? Düşünməsəm, yəni, belə olacaq. Yəni, bu əminəm. Hazırda qəsəbədə hansı problemlər var ki, istəyirsiniz ki, o problemlər həll olunsun? Qəsəbədə bəzi küçələr var ki, küçələr, necə deyim, yollar bərbad gündədir. Onlar da deyim, aradan qalxsılacaq deyilib, amma ki, hələ ki, düzdür, neçə küçə olunub, amma hərçə bir 20% küçələr qalıb. İşsizlik dərəcəsi ifrat dərəcədir, yüksək. İşsizliklə insan iki şeydən bir pis yola düşürsə, bir beşarsılıqdan, bir də məcburiyyətdən, hər iki hal var. Yəni, kimsə yalandan iş tapır, işləyir, məsələn, uzun müddətli yox. Cavanlarda ən çox, məsələn, problem bugün işsizliyidir. Yəni, göstərilən şey başqadır, reallıq başqadır. Yəni, ali təhsilli olan var, müəyyən, məsələn, iş bazarı olanlar var, məsələn, hamısı qalıb beşər-beşər. Yəni, axşamüstü kafeylər, çöldü, bayırdı, tin, buzaq, doldu işsiz cavanlardan. İşləyənlər hamısı yaşlı adamlardır. Ələt iqtisadi azad zona yaradılır. Bəli. Sizcə bunun bir işsizliyə köməyə dəyəcək, yoxsa yox? Xeyr, 6% liman tikintisində, bəli, bizim bu tikinti gedən vaxtı, statistik göstərdiyinə 6% qəsəbədən adam işləyir orada. Bəli. Yəni, buna da, yəni, adiyyatı qurumlar baxmalıdır. Məsələn, sən kim, mən kim, o kim, obrisi kim. Yəni, bu iqtisadi zona yaradılması işsizliyə kömək eləməyəcəkmi? İnşallah olar yəqin, hasansa. Amma hələlik az faiz nisbəti ilə insanlar orada, yəni söhbət zaman paketlərindən gedir, işsizliyidir, bəli. Valla qədər heç sən gözləmirəm, 8 aydır xidmətdən qutab gəlmişəm. Bizim posta xidmətimizə pozisiyada, indi iş yoxdur da, işləyə bilmirəm. Çətinlik vəziyyətdir. Hansısa bir əlində sənət varmı? Sənət varmı, bəli, qranavşiki varmı, sənət 2 il üstündə oxumuşam. 14 aylı 5-də oxumuşam. Daha inşallah olar. Nə deyim, mən? İşsizlik necədir burada ümumiyyətlə? Nə düşünürsünüz işsizliklə bağlı? İşsizliklə bağlı düşünürəm ki, iş yoxdur, işləyə bilmirəm. Gəzirik, amca. Bekarsızlıqdır. Qırılanlıq özümüz. İnşallah ki, yaxşı olar. Heç bir şey yox. Hamıya uğurlar arzulayıram. İşsizliklə bağlı nə düşünürsünüz?
İşsizler, insanlar çok işsiz kalır. Yani çok adam işsizliğine eziyet edilir, bəzi kəsib aylar var. Yine de dolanışımıza şükür olsun. Tanıdığınız yaşlardan hiç işsiz olan var? Var. Çok da tanışlarım var, işlemeyenler var. Yani çok uşaqlar işsizdir, tanışlar var, böyleler var, işsizler var. Şimdi mesela görürüm ki, hamısı 18 yaşında yukarı istesinler. İnşallah ki, yaxşı olar. Bakın, limanda iş yeri araçlıdır, tabi evlətlədir. Sonra sən fabriklarına işleyen var. Var. Kardeşim orada işləyir. Hə, işləyir. Nə qədər maaş verir? Olur da saat 6-ya kimi işləyəndə 20 manat. Saat 9-da kimi qalsa ya, məsai saat olur da. Məsai saatında qalarsa ya, 40 manat yazılır. Yaxşı olur hər şey. Hamı indi düşən liman açılandan bəri çox adam işləyir. Yəni işsizlər də iş tapıb işləyir. Sualımız budur ki, əli iqtisadi zona, yəni sizcə işsizliyi aradan qaldıracaq, bəli, bəli, kömək eləyəcək? Qaldıracaq, bəli. Nə qədər işsiz adamlar gedir işləyir limanın özündə. Günü-gündən yəni qəsəbədə o qədər işsiz adamlar var işləyir. Yəni işi olmayanlar hamısı limanın özündə gedib iş tapır. Yaxınlarda günü-gündən layihələr düşür, yenə layihələr. İşsizlər hamısı işləyir. Bəs qəsəbənin inkişafından bağlı nə düşünürsün? Onun özünə də bəli, xeyri çoxdur. Mən heç bir siyasətdən başım çıxmır. İqtisadi zona nə deməkdir, hələcə o da bilmirəm. Bilmədiyim halda mən sənə cavab verə bilərəm. Hələtdə nə problemləri var? İşsizliklə bağlı, bən nə düşünürsün? Hələtdə heç problem yoxdur. Hamısı işləyir. 100% hamısı işləyir. Yol asfalt deyinəm, qorxma deyin. Yol asfalt çəkilməyir. İşsiz yoxdur. Təmiz mafiyadır. Öz başınanlıqdır. Bəli, yazırlar borcu nə xətrün nə qədər istəyir. 1 manat əvəzində 10 manat. Necə siyasi? Hə, hamısı eləncidir. Kimsə leyə başladı, kimsə prava, amma 10 manat əvəzində 200 manat yazır. Özün işləyəmişsin, işləyirsən ümumiyyətlə. Bəli, sözü şəxsi. Ətrafınızda işsiz var? Yox, işsiz yox, hamısı işləyir. Normaldır. Normal səviyyədədir. Hamı işləyir. Hələ başını saxlayır da bizə. Yəni, işsizliyi sizə aradan qaldıracaq mı, hələ iqtisadi azad zona yaradılandan sonra? Yəqin ki, Allah prezidentimizin canı sağ olasın. Çox güman ki, yaxşı olacaq. Baxın, bu yaradılan limanda sizin tanıdığınız adamlardan işləyən var heç? Yox, yalan deyərəm. Nə bilim, valla işçi yoxdur, deyə cavan-cavan uşaqlar hamısı qalıb. O gücdə, bu gücdə. Nə deyə bilərəm mən? Gözləntiniz nədir? Baxın. Gözləntiniz nədir? İşsizliyi aradan qaldıracaqmı? İşsizliyi məsələni həll edəcəyəm yoxsa necə? Olacaq. Həll olunacaq. İcramız gəlmişdi, dedi ki, həll olunacaq, yaxşı olacaq hər şey. Öz qaydasında. İndi hazırda hələtdə hansı problemlər var? Heç nə problem yədi yoxdur. Yoxdur? Yoxdur. Nə problem var ki? İşsizlik, bundan başqa problem yoxdur. Yollar bax, belə şeydir. Xaritəsizdir. O binalara baxırıq, köhnə binalara. Bunların yenidən qurulması var, gözləyirsiniz ümumiyyətlə. Valla nə bilim, bu binalar da nə? Söküləcək deyirlər, söküləcək, sökülməyəcək də bilmək olmuyor. Millət vəkili iqtisadçı Vüqar Bayramov isə deyir ki, Ələt Azad İqtisadi Zonası qeyri-neft sektorunun inkişafı baxımından xüsusi əhəmiyyət kəsb edir. Deputatın sözlərinə görə zonanın əsas məqsədi qeyri-neft sektoruna stimul vermək və məhsulların istehsalının genişləndirilməsinə nail olmaqdır. Stat. Dünya praktikasına uyğun olaraq həmin zonada istehsal olunan, eyni zamanda idxal edilən mal və xidmətlərə vergi güzəştlərinin tətbiq edilməsi təqdirə layiq addımdır. İqtisadi zonada vergi və rüsumların sıfırlanması xarici iş adamlarının ölkəmizə cəlb edilməsi baxımından önəmlidir. Artıq formalaşmış infrastrukturda xarici investorların iştirakı ilə bağlı müraciətlər daxil olmaqdadır.